Mən nə qədər düzəldirəm oranı, buranı. Mən nöşbəli hep kamerada pis görürəm. Ay, Kamera sən deyəndə. pis gəlir. Normal insansan da. Among Us nə deyə? Among Us nə deyə? Sənə də bir yatacaq ha. Xoş gördük hər kəsi, xoş gördük dostlar. Bu günləri yenə bir PUBG VSS ilə qarşınızdayam. Bilirəm ki, çox sevirsiniz və möhtəşəm dəstəklər verirsiniz VSS videolarına. Yəni Hüseynlə VS'miz 150 mini keçib izlənmədə və Yusuflə də həmçinin VS videoları daha çox izlənir mənim kanalımda. Mən bunu bilirəm. Like'lara görə dostlar, o videolara çox like etmişdiniz və bu videoda sizdən möhtəşəm dəstək gözləyirəm. Yaxşı bəyəni gəlsə dostlar, Yusuflə də VS'ye gələcək. Əlbəttə ki, bizim sazləşməmiz var. Məndən video, sizdən like dostlar. Hər birinizi sevirəm. Dəstək olun dostlar, əziyyətim yerdə qalmasın. Və bu gün bizim nami dəyər. Zəhləmisən Hüseyn? Dostlar, bu arada Hüseyin zəifləyib. İndi bu oyunda biz görəcəyik onu ki, çox zəifləyib. Dostlar, ben niyə zəifləmişəm? Bana dostlar, əlim tez tərləyir. Oyun gedmir də. Ekran dostu, necə deyim, dayanında şey olur, qaribə bir şey olur da. Bəli dostlar, bugün VS-də Yusufi, Hüseyini biz görəcəyik ki, çox zəifləyib. Bəlkə də udaram dostlar, yəni hər şey ola bilər. Yəni Hüseyini yəni, mümkün deyildi yaxın durmaq. Bir dənə kill ala bilmirdim, yəni o cür oynayırdı. Və möhtəşəm olacaq. Ki belə bir şey eləyək. Dostlarımız görəcəyini sevirsə. Bu eləməyə qorxuram ya dostlar. Yəni bax bunu eləyəcəm. Bu videoya 10k like gələrsə. Heçə 48 saatda. 2 günə. 2 günə. Söz verirəm. Həmişə mənə belə deyirəm sonra başıma bəla eləyirəm. Hə, sən eləsən. Sözündə şey var. Hə, söz verirəm. Hüseyn üçün ən axırıncı ipatlardan alıram. Yəni ipatlı 8. Gedirəm kreditlə götürürəm. Sonra zulümlən deyirəm. Bəli, baxın 10k like gəlsə söz alıram, gətirib açılımını da Hüseynin kanalında paylaşıram və bu arada qeyd etmək istəyirəm ki, bu, sən canlı yayımlar verirsən, de də. Hə, bəli, reklam yadımdan çıxdı gözdə. Dostlar, bu arada prim elə də, atadan prim elə də. Yox, mən primi çox xoşlamıram. Aha. Dostlar, bu arada Hüseyin Pənəliyev kanalında 16.00'da hər gün yayın olur, yayında olur dostlar. Ana varsan, qarnını niyə qaşıyırsan? Ha, sözüm ağzında qoyur. Ona qarnın qaşıyırsan danışan da, ona bak. Neysə, danışan. Neysə. Təzdən başlamalı olacaq. Neysə dostlar, Hüseyin Pənəliyev kanalında 16.00'da həmişə yayın olur dostlar, hər gün. Hədi reklam elədim, mənə pul verirsən. Yox. Kanalımda reklam eləyirsən. Pulsuz reklama gəlib ya bu burada. Getdi dostlar. Getdik. Və ümidvaram ki, gözəl bir oyun olar. Baxın, hər birinizdən bir dənə koment bildirin. Və həm də gözəl komentlərinizi yazırsınız. Hüseyin də gözəl fikirlər yazın ki, o da həvəslənsin dostlar. Yəni sevsin də, yəni yenidən gözəl oyunlar oynasın. Başladıq dostlar. Mən bilirəm ki, bu oyunu dadacağım. Nəyə görə? Çünki Hüseyin həqiqətən də zəifləyib. Gördüm səni. Çox zəifləmişəm. Eləyə bilmirəm. Adam bir dəfə əyildi, bir dəfə durdu, bir dəfə tullandı, bir dəfə jim elədi, mən öldüm ki. Amma nətər bu qədər, emiliyatorla bunları eləmək olmaq. Əlayam, əlayam, əlayam. Ölmədim. Komentində necə eləcək, bir dəfə Hüseyni öldürüb sevinən. Qocayam, ya dostlar, məni cavanlarla bir tutmayın dostlar. Cavan oyuncular başqa olur. Mən oyunuma görə sevirsiniz dostlar. Mən özümə görə sevib izləmirsiniz. Mən olsa oyunum yoxdur. Heç vaxt olmayacaq. Yəni bunlar... Hə, nə qaçırsan ki? Burada nə... Yox, mən də qaçıram, mən də qaçıram. Neymə lazım? Neymə lazım? Ay da, niyə çıxırsan axı oradan? On qabağına niyə gedirsən? Necə deyirsən? Qabağıma çıxma. Üç birə. Gidin məndən. Niyə qaçmadın ki? Niyə qorxdun ki? Niyə gəlmədin ki? O adam 2 dənə vurur. Bu nə oyundur ya? Yaxşı. Sakitçilik, sakitçilik istəyirəm. Dostlar, sakitçilik istəyirəm. Möhtəşəməm mən. 2 dənə adam öldürüb sevinən adam. Qop açmadım. Buna qoyucu silahı belinə qoy bi. Ayda, əyildi, silah güllələr yuxarı getdi. Yox ya dostlar, bunu toparlamaq. Nə, əlindəki nə silahdır? M4.
M4 isə onda mənim heç şansım yox. Yazıq canım. Hə, nədir? A, bir dəqiqə. Ha, bir dəqiqə dedi. Ayda, məni aldı. Əli sudur. Dostlar, əli dərib. Tez, şansdır. Canına bax, şansdır. Canı var, canı var. Şeydən dəyərləndirir, əlim su olur. Mən nə qarım, əlim mən su eləmədim ki. Olur. Yaxşıdır da, qəşəkdir, qəşəkdir, qəşəkdir. Cəstər qaqa. Canına bax, canına bax. A, canına bax da. Canım, canımdır da, nə olub canıma məni. Canına bax, nə burada pusa, nə gözəldir, pusum oynamaq nə gözəldir dostlar. Bak, yanı gədi bu. Səs verdi. Ooo, hile. Bura bomba olsaydı bomba atardım, e? Bomba yoxdur yaxı. Hmm, burada bomba qoymayıblar da. Ha, anladım vurmaya mersin. Ya uzatmadım, tez sildim. Deyir ki, əli silmədi. Hesaba baxıyor dostlar, bu nədir? Ha, bəs. Əlimdə akayım var, e? O güllə nasıl qutaracaq? O güllə onsuz da qutaracaq! Əb, qaçmaqdır da sanki, oyun deyir ki. Qaldı da. Ha? O, bu nədir ya? Remindir ki. Nədir? Əlimdə nədir? ABM. ABM, onda mənim də oyun. Killing spree for the red team. Qoyuq şad attım. Harada deyir bu? Nə qaçırsan, nə qaçırsan? Niyə qaçırsan, hara qaçacaqsan, nə sən mənim əlimi silim? AKM-imlə qabağından sən qaça bilmərsən axı. Gözdə, ekran silməliyəm. Ekran silməlisən, haradadır bu? Aha. Sildim olsun, narahat olma. Ekran silir, başlayır, mənə də silir. Ekran silir, mənə silir. Sonra. Yolamadı, yüzəməmişəm. Ah! Qocayam, ey dostlar, hərəkətlərimə bax, qoca hərəkətlər, deyə bu. Abi, cək, oyunum getmir. Aa! Aa, pompalı ilə öldü! Gizlənirsən, neçə, qaçırsan, ancaq qaçırsan, sən. Açıq oynayaq da, burada nə var ki? Əli çox dərir dostlar, o da yəqin ki şəkərlə əlaqəlidir. Zadı çox zəhvəl. Sənlə mən daha çətin versiyatım. Özgüvənmi öldürdün mən? Nə oldu? Hə, haçan qalacaqsan? Hə, tapanca inansan. Aaa, tapanca inandı. Tapanca ilə düz, xal verib almaq lazımdır. Öldürdü başı buylu. Sevinirəm, tapanca ilə düz. Tapanca ilə öldürəyim. Nə qədim, ay seyir, mən də buyam da, belə oynayıram da. Ayıb deyək ki, oynaya bilməmək. Yox dostlar. Əsas ürəkdir dostlar. Ürəyiz gözəl olsun, oynaya bilməmək elə belə şeydir. Oyunda da bir gün var, bir gün yoxdur. İnsan olmayandan sonra... Adəcə! Sən oyunun nə xeyir? Yaxın otomatik döndü. Gözəlik, gözəlik. Silməliyəm. Gözəlik. Mən əlim lap su oldu, ye. Lap sudur. A, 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 bir dəqiqə. Canım yoxdur. Çox pis vəziyyətdədir. Şansdır bu mənə üçün. Aaa, yetər artıq! Tavı ilə qalsın ucaya mənə də oyun. Narahat olma. Tavı ilə ne? Oy, mən... Denəsən. Canına bax. Night shot. Night shot. Sevindirici bir halı idi bu. Ala, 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 ala. Nə var? Bahardan vurdu bu mənə bu? Canına bax. Canına bax. Bəxt gətirdi orada, həqiqətən də. Tavada gəlib işəsin, sən.
10 dakika arıbda da. Öyle deyirəm ki. Haradasan? Sakit ol. Her şey güzel, her şey güzel. Sen vaxt getmir. Vaxta oynamayaq da, təmiz oynayaq da. Vaxta oynamayaq da. Gel gel, mən sənə suya yaxın gəlirəm. Mən səndən uzaq qaçmaq fikrim zadım yoxdur. Qaçır edir ki uzaq gəlmə. Deyəcəksiniz ki, bu nədir? Tahminən öldün. Mən yerim rahat deyil dostlar. Hüseyin də burada oturub. Ona görə. Əlimə bax. Buna bax dostlar, bir tez sudur. Burdan o həkimə də səslənirəm. Allah sənin bəsin. Elə bir bəlo versin ki sənə. Bax uşağı bax neçə ildir belə xəstəlikdədir. Hamısı sənin üzbatından. Sənin üzbatından. Hələ də həmin balnisada işləyirsən ha. Şərəfsizsən sən, şərəfsiz. Yenə əsəblərim çorlandı. Her dəfə her videoda o həkimi söyləyəcəm. Sən vaxtı Paşinyanın yerini o söylə. Paşinyanın yerine, Paşinyanına belərdi o. Nə qədər uşaq belə uşaqları bədbaxt eləyib qoyub ora. Dostlar söz vermişəm, söz vermişəm. Bu videoya 10k like gəldi. Kommentdə yazsın davay ipad gəlsin. Bax belə yazırsan. Hüseyn üçün ipad gəlsin. Bax belə deyirsiniz. İpadı da alıram. Promo kasa açılımında eləyir. Yani ifad açılımı da. İfad kazası. İfadla açılış eləyəcəyik. Ən axırıncılardan gedirəm krediti alıram, gətirirəm, verirəm ona. Amma elə şey eləyəm. 999 eləyin. 48 saatdan söhbət gedir ha dostlar. Sonra gedib 3 aydan sonra deməyin beləncək. 48 saatda da ki, yəni ki biləm ki olan deyil. Rahatam da dostlar. Amma yani, olacaq. Olarsa da bizim sözümüz sözdür dostlar. Yəni ki problem yoxdur. Özünüzdə maraq olun. Yanacaqlar abi. Ümumiyyətlə xərcə girəcəksən o deyim. Hə? Hə də. Başı bura kəsim. Ümumiyyətlə kəsim. Sən həssiz atarlar ha birdən. Bura kəsim ya. Seymur. Ya da kəsmiyə qoy ara. Kim deyə mən ölüb kanalı bir dəqiqə 10 min dəqiqə kim atar? La, likey. Özünüzdə maraq olun dostlar. Sağ olun. Sağ olun.